Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrında Solğun Sevgilər tamaşasının premyerası olub. Tamaşa Əmək və Əhalinin Sosial Müdafiəsi və Mədəniyyət Nazirliklərinin birgə layihəsi çərçivəsində həyata keçirilib. Tədbirdə Mədəniyyət Naziri Əbülfəz Qarayev və Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev iştirak ediblər. Cəfər Cabbarlının Solğun Çiçəklər əsəri əsasında hazırlanan tamaşanın quruluşçu rejissoru Səidə Haqverdiyeva, quruluşçu rəssamı İqbal Əliyevdir. Tamaşanın musiqi tərtibatı əməkdar artist Vüqar Cəmalzadəyə məxsusdur. Mədəniyyət Naziri Əbülfəz Qarayev bildirib ki, layihə fiziki məhdudiyyətli şəxslərə dəstək məqsədi ilə həyata keçirilib. Biz çox şadıq ki, artıq sosial inklüziv baxımından belə layihələr gerçəkləşir. Bu həftəlik çərçivəsində bir neçə belə layihə oldu və bu səhnədə bu günləri artıq müəyyən fiziki qüsurlarla sağlam uşaqlarla bərabər Cəfər Cabbarlının Solğun Çiçəklər əsasında qurulmuş bir tamaşanı göstərəcəklər.